dəfə görüş keçirilib. Sülh məramların qərargahında baş tutan görüşdə hansı məsələlər müzakirə edilib? Az sonra ətraflı təqdim edəcəyik. Hər vaxtınız xeyir olsun. Studiyada Səbinə Qafarovadır. İndi isə anonslara diqqət. Qarabağda Azərbaycan rəsmilərindən ermənilər arasında görüş keçirildi. Xocalıda baş tutan ilk təmasda nələr müzakirə olundu? Cənubi Qafqaz uğrunda Qərblə Rusiya arasında mübarizə gərginləşir. Rəsmi Moskva Avropanın bu siyasətini sərt tənqid etdi. Molla rejimi hədələyici bəyanat verdi. İran yeni müharibəyə hazırlaşır. Azərbaycanda qeyri-adi hadisə. 21 il əvvəl ölən şəxs cərimələndi. İndi isə daha ətraflı. Azərbaycan rəsmiləri Xocalıda erməni sakinlərlə görüşüb. İlk dəfə baş tutan görüşdə onların ölkəmizə reinteqrasiya məsələləri müzakirə olunub. Təmasların bundan sonra da davam etdiriləcəyi bildirilib. Martın 1-də millət vəkili Ramin Məmmədov Xocalı şəhərində Azərbaycan ərazisində müvəqqəti yerləşdirilmiş Rusiya sülh məramlı kontingentinin qərargahında Qarabağ bölgəsində yaşayan erməni sakinlərinin təmsilçiləri ilə görüşüb. Görüşdə Ekologiya və Təbii Sərvətlər Naziri, İqtisadiyyat Naziri yanında Əmlak Məsələləri Dövlət Xidməti və Azərqold Qapalı Səhmdar Cəmiyyətinin mütəxəssislərindən ibarət təbii sərvətlərin qanunsuz istismarını araşdıran monitoring qrupunun rəhbəri Məsim Məmmədov da iştirak edib. Görüş zamanı Qarabağ bölgəsində yaşayan erməni sakinlərin Azərbaycana reinteqrasiyasına dair ilkin müzakirələr aparılıb. Bildirilib ki, Azərbaycanın Qarabağ bölgəsində yaşayan erməni sakinlərlə təmaslar davam etdiriləcək. Yəqin Qarabağdakı ermənilərlə danışıqlar aparan məsul şəxsin kimliyi hamınızı maraqlandırır. Bu şəxs millət vəkili Ramin Məmmədovdur. İndi onun haqqında qısaca araşdırmamızı sizə təqdim edirik. Azərbaycanın Qarabağ bölgəsində yaşayan erməni sakinlərlə təmaslar üzrə məsul şəxs müəyyən edilib. Bu vəzifənin icrası Milli Məclisin deputatı Ramin Məmmədova həvalə olunub. Qeyd edək ki, özü əslən Qarabağdan olan Ramin Məmmədov 1979-cu ildə Ağdərə şəhərində anadan olub. Orta məktəbə isə Şuşa şəhərində gedib. Bakı Dövlət Universitetinin Beynəlxalq Hüquq və Beynəlxalq Münasibətlər Fakültəsini fərqlənmə diplomu ilə bitirib. 2013-cü ildə Harvard Universiteti Kennedy Dövlət İdarə Etmə Məktəbinin təşkil etdiyi İnkişaf Edən Liderlər adlı xüsusi proqramının iştirakçısı kimi Harvard Universiteti sertifikatını alıb. İndiyədək Mədəniyyət Nazirliyi, Diasporlu İş üzrə Dövlət Komitəsində müxtəlif vəzifələrdə çalışıb. Bu illər ərzində tərəqqi və dövlət qulluğunda fərqlənməyə görə medalları ilə təltif olunub. Dövlət qulluğunun baş müşaviridir. Laçın Xankəndi yolunda ekoloji aksiyanın artıq 80-ci gününü yaşayırıq. Ötən müddətdə humanitar keçidlər üçün şərait yaradan ekofəallarımız elə bugün də ənənələrinə sadiq qalıblar. Belə ki, səhər saatlarından etibarən ərazidən Rusiya sülh məramlarına məxsus ümumilikdə 21 avtomobil sərbəst hərəkət edib.
Azərbaycanla Ermənistan arasında vasitəçilik təşəbbüslərini ələ almaq üçün Qərblə Rusiya arasında ciddi mübarizə gedir. Hər iki ölkə liderinin ABŞ dövlət katibi Antony Blinkenlə görüşündən sonra son zamanlar proseslərdə sönük təsir bağışlayan rəsmi Moskvanın yenidən aktivləşməsi gözdən yayınmır. Rusiya Xarici İşlər Nazirliyinin sözcüsü Maria Zaxarova Qərbin siyasətini tənqid edib. Ermənistan və Azərbaycan arasında məsələlərin həlli Rusiyanın sülh təşəbbüsləri ilə həyata keçəcək. Bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova deyib. O, həmçinin Qərbin Cənubi Qafqazdakı vəziyyətə soxulmaq cəhdlərini kobudluq kimi qiymətləndirib. Bu cəhdlər problemin həllinə deyil, tamam başqa məqsədlərə hesablanıb. İndi Qərb daha da fəallaşıb deyən Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü xatırladıb ki, Qərb tərəfdaşlarının iştirakı ilə münaqişələrin həlli ilə bağlı uğurlu nümunələr yoxdur. Əksinə, Qərbin təşəbbüsü ilə regionda mənfi halların sayı artır. Prezident İlham Əliyev Azərbaycan vətəndaşlarının aprelin 1-dən 30-una dək müddətli həqiqi hərbi xidmətə çağırılması haqqında sərəncam imzalayıb. Sənədə əsasən xidmət müddətini keçən müddətli həqiqi hərbi xidmət hərbi qulluqçuları da aprelin 1-dən 30-una dək ehtiyata buraxılacaqlar. Əli Xəmeneyinin yaxın qohumu ölkədəki mülklərini sataraq pullarını xaricə çıxarıb. Səbəb olaraq açıqlama verib ki, ölkədə müharibə ehtimalının yüksək olduğu üçün pulları çıxarmaq istəyib. İranda nə baş verir növbəti süjetimizdə? İranın ali rəhbəri Əyətullah Seyid Əli Xameneyinin yaxın qohumu ölkədəki mülklərini sataraq pullarını xaricə çıxarıb. Bunu İranın tanınmış jurnalisti Fərəhməd Əlipur Twitter səhifəsində yazıb. O bildirib ki, Xameneyinin oğlu Məsud Xameneyinin qaynı və məşhur iş adamı Sadiq Xərrazi son bir neçə ayda ölkədəki mülklərini sataraq pullarını Braziliya banklarına köçürüb. Fərəhməd Əlipurun yazdığına görə Sadiq Xərrazi bundan öncə də öz dostlarına ölkədə müharibə ehtimalının yüksək olduğunu söyləyərək pullarını İrandan çıxarmağı tövsiyə edib. Qeyd edək ki, Sadiq Xərrazi İran diplomatiyası saytının təsisçisidir. 7 siyasətlə az qala bütün dünya ölkələrini özünə qarşı çevirən Molla rejimi görünür hislətindən əl çəkmək niyyətində deyil. ABŞ və İsrailə düşmən mövqeyi səbəbindən rəsmi Tehran bu ölkələrlə əməkdaşlıq edənlərə hədə qorxu yağdırmaqdan da çəkinmir. Molla rejimi şantaj, nifrət və hədə qorxu ilə dolu bəyanat səsləndirmək siyasətini davam etdirir. Rəsmi Tehran bu dəfə İsraillə əməkdaşlıq edən ölkələri təhdid edib. Ölkənin Xatəm-i Ənbiya mərkəzi qərargahının komandiri general-mayor Qulam Əli Rəşid bildirib ki, İranın milli təhlükəsizliyini təhdid etmək məqsədi ilə Tel-Əvivlə əməkdaşlıq edən istənilən ölkə öz əməllərinin əvəzini ödəyəcək. Biz həmçinin Amerika Birləşmiş Ştatları ilə əməkdaşlıq çərçivəsində istənilən ölkədən gələn hər hansı təhdidi ölkəmizin maraqlarına və milli təhlükəsizliyimizə zidd olaraq qiymətləndiririk və buna qarşı qətiyyətli addımlar atacağıq deyə Sepah generalı hədələyib. İranın Şiraz şəhərindən paytaxt Tehrana uçan sərnişin təyyarəsi əkin sahəsinə təcili eniş edib. Hadisəyə hava gəmisinin mühərrikdə baş verən nasazlıq səbəb olub. Yunanistan isə səhərini faciə ilə açıb. Ölkənin Larisa şəhəri yaxınlığında 350 sərnişin daşıyan qatar yük qatarı ilə toqquşub. Nəticədə 30-dan çox ölən var. Yunanistanın Larisa şəhəri yaxınlığında sərnişin qatarı ilə yük qatarı toqquşub. Hadisə nəticəsində 30-dan çox şəxs həlak olub, azı 85 nəfər yaralanıb. Onlardan 50 nəfərdən çoxunun müalicəsi stasionar şəraitdə davam edir. Ölkənin yanğın söndürmə xidmətinin sözçüsü Vasilis Vatrakoyanis bildirib ki, hadisə yerinə 150 yanğın söndürən 40 təcili tibbi yardım maşını cəlb olunub. Tibbi yardıma ehtiyacı olmayan 270 sərnişin hadisə yerindən təxliyə edilərək avtobuslarla digər şəhərlərə göndərilib. Şahidlərin sözlərinə görə ağır yol nəqliyyat hadisəsi nəticəsində bir neçə vaqon dərhal alovlanıb. Qeyd edək ki, 350 nəfərin olduğu qatar Afina-Saloniki marşrutu ilə hərəkət edirmiş.
Davam edirik. İranlı narkotacirdən əldə etdiyi narkotik vasitələri Instagramda 1500 manata satışa çıxaran şəxs saxlanılıb. Araşdırmalar zamanı Hilal Əskərovun eyni əmələ görə məhkumluq həyatı çəkdiyi də ortaya çıxıb. Mingəçevir şəhər polisinin keçirdiyi əməliyyat nəticəsində narkotik vasitələrin və psixotrop maddələrin qanunsuz dövriyyəsi ilə məşğul olan şəhər sakini, əvvəllər də analoji cinayət əməlinə görə məhkumluq həyatı yaşamış Hilal Əskərov saxlanılıb. Verilən məlumata görə saxlanılan şəxsin üzərindən 120 qramdan artıq heroin və külli miqdarda metamfetamin aşkar edilərək götürülüb. O, ifadəsində həmin narkotik vasitəni 1500 manat qarşılığında Instagram sosial şəbəkəsində tanış olduğu İranlı narkotacirdən əldə etdiyini bildirib. Qaçaqmalçılıq yolu ilə ölkəyə göndərilən narkotiki götürmək üçün paytaxta gidən Hilal Əskərov ona deyilən ərazidən bağlamanı götürərək Mingəçevir şəhərinə qayıdıb. Burada isə polis əməkdaşları tərəfindən yaxalanaraq istintaqa təhvil verilib. Saxlanılan şəxslə bağlı əməliyyat istintaq tədbirləri davam etdirilir. Məhkəmənin qərarı ilə onun barəsində həbs qəti imkan tədbiri keçirilib. Dünyada yaranan iqtisadi çətinliklər Azərbaycan bazarından da yan ötmür. Yerli bazarda soğanın qiyməti son 5 ildə pik həddə çatıb. Məhsulun qiymətinin kəllə çarxa qalxmasına səbəb kimi isə müxtəlif versiyalar səsləndirilir. Əməkdaşlarımız bazarda araşdırma aparıblar, ekspertlər də məsələyə münasibət bildiriblər. İzləyək. Soğansız demək olar ki, heç bir yemək hazırlanmır. Azərbaycanda soğanın ixracı dayandırılıb, idxalından isə heç bir vergi tutulmur. Amma bu, daxili bazarda soğanın qiymətlərində hər hansı dəyişikliyə səbəb olubmu ya yox, bax, bunu araşdıracaq. Soğan 1 manat 30 qəpik, 1 manat 20 qəpik. Bahalaşıb soğan. Bəs alıcılar qiymətlərlə bağlı nə deyirlər? Artıb, bəli, fərqli çoxdur. Axırıncı dəfə almışdım 1 manat 19 qəpik. Axırıncı dəfə onunla elə almışdım. O da ki, endirimdə almışdım. Keçən il ona qabaqkillər yaxşı idi. Amma indi çox artıbdır. Neçə ildir çox artıbdır. Hamısı artıb. Bir bunlar yox, hepsi. Hər şey artıbdır. Ərzaq da artıbdır. Hər şey artıbdır. Məsələyə Aqrar Tədqiqatlar Mərkəzinin də münasibətini soruşduq. Soğanın mövcud qiymətləri onun ixracına qadağanın qoyulması, həmçinin idxalının rüsumdan azad olmasından bağlı qərarın qəbul olmasına qədər formalaşmışdı. Bilirsiniz ki, region bazarındakı qıtlığa görə qısa müddətdə Azərbaycandan da soğan ixracı prosesi baş verdi. Hansı ki, mövsüm bu dövrü Azərbaycandan soğan ixracı üçün spesifik məqam deyil. Biz yalnız yazda faraj soğan ixrac edirik. Buna görə də hökumət bu ixrac qadağasını qoydu. Ancaq ona qədər qiymətlərin bu səviyyə formalaşması artıq baş vermişdi. Yəni bu qiymət səviyyəsi ixraca qadağanın qoyulması və idxalın rüsumdan azad olunmasına qədər olan dövrdə idi. Hal-hazırda pərakəndə satış bazarlarında soğanın orta qiyməti 1 manat 10 qəpikdir. Kütləvi bazarlarda, supermarketlərdə 1.30-1.40 qəpik. Toptan satış qiyməti isə 95-98 qəpik civarındadır. İqtisadçılar isə məsələni belə izah edirlər. Əvvəlki illərdə də soğanın qiymət dinamikasına baxsaq, görərik ki, hər ilin birinci rübündə soğanın qiymətlərində kəskin artımlar baş verir 2 dəfəyə qədər. 2019-cu ildə bu olub, 2020-ci ildə bu olub, 1 manat 50 qəpiyə qədər qalxmışdı hətta 3 il bundan öncəki bugünkü dönəmdə. Çünki bilavasitə bu dönəmdə deməli payızlıq soğanın əkin həyata keçirilsə də deməli avqust ayına qədər olan müddətdə, amma məhsul yığımı adətən aprel-may aylarında həyata keçirilir. Yəni mövcud resursların, yəni ehtiyatların müəyyən qədər bazarlarda tükənməsi, ixraca yönəlməsi, idxalın kifayət qədər olmaması nəticədə bazarda təklifdə azalmalar gətirib çıxardır. Kartof və soğan saxlamaq üçün də anbar infrastrukturunun lazımi səviyyədə olmaması, ehtiyatların saxlanılması və ilin bu mövsümündə bazarlara çıxarılması üçün bir problemlər yaradır. Düşünürəm ki, aprel ayına qədər qiymət artımlarında artımlar müşahidə ediləcəkdir və hətta 2 manata qədər yaxınlaşa bilər. Ümumiyyətlə, könül istər ki, aldığımız hər şeyin qiyməti ucuz olsun. Amma təəssüf ki, dünya bazarında baş verən dəyişikliklər bizə də təsir eləyir. Necə deyərlər, soğan yiyə bilməsək də içimiz göynüyür. Qaydaların pozulmasına görə avtomobil sahibinin cərimələnməsi normaldır. Qeyri-adili isə nə az nə çox 21 il əvvəl vəfat edən şəxsə protokol tərtib olunmasıdır.
Qəribə hadisə Gəncədə baş verib. Daxili İşlər Nazirliyi anlaşılmaz məsələyə aydınlıq gətirib. Azərbaycanda 21 il əvvəl ölən adamın adına cərimə protokolu tərtib olunub. Protokol Oktay Namazovun adına göndərilib. Anlaşılmaz hadisənin səbəblərinə Daxili İşlər Nazirinin mətbuat xidməti aydınlıq gətirib. 20BO-232 dövlət qeydiyyat nişanlı avtomobil texniki baxış müddəti bitdiyi üçün xüsusi texniki vasitə tərəfindən avtomatik olaraq cərmələnib. Hal üzrə araşdırma aparılıb və məlum olub ki, avtomobili idarə edən şəxsin etibarnamə müddəti bitdiyindən avtomatik cərimə avtomobil sahibinə yönləndirilib. Qeyd edək ki, hazırda avtomobilin yerinin müəyyənləşdirilməsi istiqamətində tədbirlər davam etdirilir. Və sonda, hakimiyyətə yenidən gələn Taliban Əfqanıstanda qadınlara qarşı qatı qaydalar tətbiq edir. İctimai yayış obyektlərində işləyənlərin kişi olması səbəbindən xanımlar restoranlara gedə bilmir. Lakin bundan sonra ölkədə ancaq qadınlar üçün xidmət göstərəcəyi restoran açılacaq. Əfqanıstanın paytaxtı Kabildə qadınlar üçün xüsusi restoran açılıb. İşçilər də daxil olmaqla bütün kollektivi qadınlardan ibarət olan Vava restoranının təsisçisi Samira Muhammadidir. O bildirib ki, bu restoranın açılmasında əsas məqsəd ailəsindən maddi olaraq asılı olan qadınlara yardım etməkdir. Restoranda çalışan qadınların əksəriyyəti dul və kimsəsiz qadınlardır. Onlar çalışaraq öz ayaqları üzərində durmağa nail olublar. Qadınlar Vava restoranının açılmasına çox sevinib və yaradıcısı Samira Muhammədiyə dəstək olublar. Xatırladaq ki, Əfqanıstanda hələ də hakimiyyətdə olan Taliban rejimi qadınların restoranlara girişinə qadağa qoyub. Buna səbəb kimi restoran işçilərinin kişi olması göstərilib. Bu saatda sizə çatdıracağımız bunlar idi. Sizi səhv gördüyünüz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirik.